Vətən müharibəsinin ilk günündən Azərbaycan qardaş Türkiyədən böyük dəstək aldı. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan sentyabrın 27-sində müharibə başlayan gün açıq şəkildə Azərbaycana dəstək ifadə etdi. Bu siyasi və mənəvi dəstəyin qələbədə çox böyük rol olub. 44 günlük vətən müharibəsində də Türkiyə siyasi mövqeyini ortaya qoydu və Azərbaycanın haqlı müharibəsində, mübarizəsində Azərbaycana hər tərəfi dəstək verəcəyini səsləndirdi. Və biz unutmamalıyıq ki, müharibəyə qədərki dönəmdə Azərbaycan öz hərbi potensialını daha da artırmış, Ermənistanın dövlət büdcəsindən qat-qat artıq olan Azərbaycan hərbi büdcəsi nəticə etibarilə regionun ən güclü ordularının birini qurmağa nail olabilmişdi Azərbaycan. Və bu orduda ən müasir texnika ilə təhsil edilən Azərbaycan ordusunun əsas ordu silah inventarlarında da Türkiyədə istehsal olunan, süni intellektlə idarə olunan dronlar və digər texnikalar əsas yerlərdən birini tuturdu. Və 44 günlük vətən müharibəsində də bildiyiniz kimi dəfələrlə gizli məlumatların Azərbaycana çatdırılması və ya təxribat yönüllü hadisələrlə bağlı dünya ictimaiyyətinə Türkiyənin doğru düzgün çağırışlar etməsi və Türk mediasının Azərbaycanın yanında olması nəticə itibarilə Türkiyənin Azərbaycana verdiyi dəstəklər sırasında bunların adını çəkmək olar. Bir sözlə 44 günlük vətən müharibəsində döyüşən, savaşan Azərbaycan ordusu Azərbaycan əsgərləri oldu. Dünya mediası ilə, dünya siyasətçiləri ilə açıq-aşkar Azərbaycan həqiqətlərini çatdıran möhtərəm Cənab Prezidentimiz İlham Əliyev oldu və Azərbaycana sonuna qədər siyasi və mənəvi dəstək verən isə Türkiyə dövləti oldu. Türk Şurası da müharibənin ilk günlərindən Azərbaycana dəstək verib. Qazaxıstanın birinci prezidenti Elbaşı, Türkiyə Şurasının fəxri sədri Nursultan Nazarbayevin Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasının video konferans formatında qeyri-formal zirvə görüşündə çıxışına Azərbaycanın qələbə münasibəti ilə təbriklə başlaması da bu dəstəyin təzahürüdür. Azərbaycan və digər Türk Dilli Dövlətləri bağlayan çoxlu cəhətlər var. Həm dil məfhumu, həm din məfhumu, həm mədəniyyət məfhumu və 92-ci ildən başlayan bu əlaqələr nəticə etibarı ilə bu dövlətlər arasında mədəni əlaqələrin inkişaf etdirilməsinə gətirib çıxartdı ki və 44 günlük vətən müharibəsində də Qazaxıstan, Özbəkistan, Türkmənistan, Qırğızistan və digər Türk dilli dövlətlər Azərbaycana, Türkiyə kimi Azərbaycana dəstəklərini əsirgəmədilər. Və biz Türk Şurasının rəhbərliyinin 44 günlük vətən müharibəsində Cənab Prezidentin qəbulunda olarkən orada bir böyük nümayəndə heyətinin iştirakı ilə orada onların səsləndirdiyi dəstək mesajları və Türk dünyasından olan iş adamlarının Azərbaycana dəstək mesajı, sahibkarların Azərbaycana dəstək mesajı onu deməyə imkan verir ki, 44 günlük vətən müharibəsində biz Türk dilli dövlətlərin, Türk Əməkdaşlıq Şurasının, yəni Türk Şurasının, Türk Konseyinin birliyinin biz şahidi olduq. Və həmçinin burada Macaristanın da rolunu mütləq qeyd etməliyik ki, Macaristan da məhz 44 günlük vətən müharibəsində Azərbaycanın haqlı mövqeyini dəstəklədi və Azərbaycanı ilk təbrik edən dövlətlərdən biri oldu. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Türk Şurasının sammitində bəyan edib ki, 44 gün davam edən dastana bənzər müharibədən sonra 30 illik işğal sona çatıb. Dağlıq Qarabağ ana vətənlə yenidən qovuşub.